Dünən yaxşısı o oldu ki, Azərbaycan geriyə bir addım atmadı. Nə irəli addım atdıq, ata bildik. Çünki Rusiyada, Moskvada Azərbaycanın irəli addım atması Qarabağ mövzusunda faktiki olaraq mümkünsüz bir məsələdir. Amma şükürlər olsun ki, biz geriyə də addım atmadıq. Nə Rusiya qoşunlarının Azərbaycanda 20 il qalması məsələsi masaya yatırıldı, nə ümumiyyətlə burada bizim arzu etmədiyimiz hansısa bir mövzu müzakirə olundu. Amma kifayət qədər kritik bir görüşdür. Mən istəyirəm ki, siz deyəsiniz, dünən biz nədən qurtulduq? Çox gözəl sualdır. Aygün xanım, dünənki görüş bir daha sübut elədi ki, Rusiyanın yaxşılığı etmədiyi pislik. Və Rusiya istiqamətindən təhdid, təhlükə və dönən çarxımıza çomaq soxma hər zaman mümkündür. Biz gerçəkdən də çox narahat idik. Vladimir Putinin Valdaydakı çıxışı bir provokasiya idi. Və Azərbaycanın onun Qarabağla bağlı apardığı siyasətin, onun nəticələrinin hamısının demək olar ki, təhlükə altına düşməsi sayıla bilərdi. Rusiya bu məsələdə iddia ortaya qoysaydı, biz gərək Rusiya ilə toqquşaydıq. Və təkcə Valday çıxışı və məzmunla, kontentlə qalmadı. Moskvadan Valday diskussiya klubundan basılan düymə gəldi, Xankəndində mitinglə çevrildi. Avtobuslardan mitingə adam daşıdılar və orada bir görüntü yaratdılar ki, burada çoxlu erməni var, hamısı da Arçaq deyə qışqırır və hamısı da müstəqil olmaq istəyir. Hər biri də hesablanmışdı Soçi görüşünə. Orada kritik bir nöqtə olmalı idi. Orada Paşinyanın əli güclü olmalı idi erməni tərəfinin. Putinin əli güclü olmalı idi. Dünyaya axı nümayiş etdiriblər bunlar. Bu qədər əziyyət çəkiblər. Və orada növbəti bir mərhələ açılmalı idi. Brüssel, Praga platformalarında gidən prosesin ziddinə olaraq status məsələsi gündəmə gəlməlidir. Bu və ya başqa şəkildə sənəddə, hər hansı formada, bəyanatda, sənəddə, mətbuat konfransa çəkilməlidir adam. Budur deməkdir ki, münaqişə var, bu deməkdir ki, Qarabağ konflikti həll olmuyor və s. Və bu deməkdir ki, əslində Rusiya sülh məramlarının da mahiyyətcə burada fəaliyyəti boşu-boşunadır əgər sülh məramlı mandatının missiyasını həyata keçirə bilmirsə. Orada bax, biz bundan qurtulduq. Heç nə edə bilmədilər bizim zərərimizə və oradakı bəyanatı mən diqqətlə oxumuşam. Demək olar ki, Brüssel bəyanatının zəif konstatasiyasıdır və hep davamıdır. Putin də çox pərt-pərt elan etdi ki, ilkin mətni dəyişmək məcburiyyətində qaldı. Orada bizdə olan məlumata görə də Putinin çıxışından da o görünür ki, bəzi məsələlərdə heç cür anlaşmaq mümkün olmadı. O bəzi məsələlər tamaşaçılar da bilsinlər. Azərbaycanı sağdan soldan sıxışdırırlar ki, status məsələsində güzəşt eləsin. Paşinyan kulvarlarda belə az qala bizimkilərə və Paşinyan adamları yalvarır ki, bizi qutaranda bu Qarabağların əlindən erməniləri nəzərdə tutur. Ki, yəni hər hansı bir texniki status yaxud hər hansı bir kiçik, fərqləndirici nişanı ola biləcək bir status. Verin ki, biz də bu işdən qurtulaq və sülh müqaviləsini imzalayaq. Bu, Brüsseldə də Azərbaycan bu istiqamətdə təzyiqləri dəf etdi, Praqada da və bu təzyiqləri dəf edəndən sonra bu üçüncü istiqamətdə Rusiyada daha agresiv, daha praktikası, altyapısı olan şəkildə üzərimizə gəldi. Bunların heç biri olmadı, Əliyevin üzünü bozardaraq Putinin yanında. Bu sözün çox yaxşı mənasında dedi ki, Qarabağ məsələsi həll olunub, bunu müzakirə eləməyin mənası yoxdur. Çox sərt bir bəyanat idi. Yəni, bizi bura niyə çağırmısan? Demək idi bu. Məsələn, biz bitirmişik demək idi. Bəziləri deyir ki, yox, hələ davam edir və s. Belə deyilməlidir ki, bu həll olub deyilməlidir ki, ideologiya tapıb kənar güclər müdaxilə edə bilməsinlər. Deyilməlidir ki, yerdə qalan hissə, o Xan kəndində dəcəlli eləyən hissə bizim vətəndaşlardır. Ərazidə bizim ərazimizdə özümüz bilərik. Üçüncü bir dövlət, hətta Ermənistan belə qarışa bilməz. Azərbaycan orada həm də nəyə nail oldu? 1991-ci il Almatı bəyanatının, yəni ərazi bütövlüyünün bir-birini tanımasının, Çində də Qarabağ olmaqla, altından bir yəni, xət çəkildi. Və eyni zamanda da indiyə qədər olan gəlmiş məsafələr
ümumi şekilde pozitif bir nokta kimi qeyd olundu. Üçüncüsü isə karşılıklı olarak birbirine karşı güç ve silah işletmemekle bağlı bir öhdəliş elan olundu. Bütün bunların heç birinin əslində hüquqi bilinçsiz əsası yoxdur. Bunlar bir kağızdır faktik olarak. Beyanatdır və Putin sanki egosunu və Rusiyanın özünün egosunu dünyaya nümayiş etdirmək istəyir və göstərmək istəyirdi ki, buradakı proses, Qafqazlardakı Ermənistan-Azərbaycan arasındakı proses Rusiyanın kontrolü altındadır. Vermərəm heç kimə bu kontrolü. Mənimkidir. Mən həll edəcəm bunu. Mənim sülhüm işləməlidir. İndi çox qəribədir. Kimin sülhü uğrunda müharibə gedir az qala? İndi anladım Amerika'nın ki, onun sülhü yoxdur. Rusiyanın sülhü mü? Brüsselin, Avropa Birliyinin sülhü mü? Bir rəqabət mühiti var. Putin bu rəqabət mühitində çox sərt davranmağa çalışdı. Əmələ gəlmədi, alınmadı. Ermənistan deməli, bir məsələdə deməli, hər hansı bir təmasda, xarici, beynəlxalq əhəmiyyətli bir prosesdə nəticəni öyrənmək üçün mütləq düşmən tərəfin mediasına baxmaq lazımdır. Mən baxdım elə bir neçəsində, məsələn, orada bir şərq şunas var. Sergey Melkanyan, İrəvanın növbəti fiyaskası adlandır. Onların bir səfiri var. Mən buradan baxıb deyə də bilərəm. Təbii, bu arada seyircilər bəyənsinlər, Rauf bəy, səhvinin adını dəqiqləşdirənə qədər. Paylaşsınlar, bəli. Yəni, deməli, xüsusi tapşırıqlar üzrə səfir Edmond Manukyan var. Twitterdə yazıb ki, bunlar, bu fiyasko kimi adlandırır və sülhə gedən yol Azərbaycan Silahlı Qüvvələri, Ermənistanın suveren ərazilərindən çıxarılmasından, bütün hərbi əsirlərin qaytarılmasından, sərhədlərin Almatı bəyannaməsi 91-ci tarixli protokola uyğun olaraq delimitasiyasından, bunların heç biri yoxdur. Tərəflərin suverenliyi haqqında kommunikasiyadan açılmasından və s. keçir. Sanki da, mətnləri dəyişmiş Ermənistanla. Bəli, bəli. Və Sergey Melkanyan isə deyir ki, nələr yoxdur, niyə Ermənistanın fiyaskosu adlandırır? Gəlin bir yerdə baxaq, bunlar özləri, ermənilərin ekspertləri, bax, erməni analitikləri, dünənki görüşə hansı qiyməti verirlər? Nə yoxdur deyir, fiyasko niyə var? Mətində Arsaxın adı keçmir. Bunu şərqşünas, Yerevanlı şərqşünas Sergey Melkanyan söylüyor. Bir, mətində Arsaxın adı keçmir. Hətta sülhməramlı kontingentin yerləşdirilməsi haqqında hissədə belə adı keçmir. İki, əsirlərin qaytarılması haqqında qeyd yoxdur. Paşinyan bunların ikisinin uğrunda dalaşıb orada. Dava eləyib demək olar ki. Mübahisəyə qədər. Bu deməli bəyanatı bloklama cəhdinə qədər Putinin baskısı altında hayransı bir sənəd qəbul olunmalı deyə Putin baskı yapıb. Bu iki üçün. Üçüncüsü ən əsası azərbaycanlıların işğal edilmiş Ermənistan ərazilərindən mötərizədə təxminən 220 kvadrat kilometr çıxarılması haqqında heç bir razılaşma əldə olunmuyor. Bu söhbət gedir 13-14 sentyabr tarixində əməliyyatlardan Ermənistan tərəfi iddia edir ki, Azərbaycan həmin tarixdə 220 kvadrat kilometr ərazini götürüb. Aygün xanım, bunu bəzən bizim içimizdə olan adamlar da söylüyorlar ki, Azərbaycan niyə girdi, niyə addım attı və s. Nə qədər ki, müharibə var, nə qədər ki, sülh anlaşması yoxdur, nə qədər ki, Ermənistanla aramızda hər hansı bir protokol imzalanıb, ratifikasiya eləməyib, bizim istənilən bizə təhlükə təşkil edən hərbi obyekti, bizə təhlükə təşkil edən hər hansı bir obyekti vurmaq bizim legitim haqqımızdır.